Tamam değerli şagirdler, abiturientler. Çoktandaki kanalımızda demin test topsuna ait izahlar yerleştirilmiyor. Bugün ise kaldığımız yerden devam edeceğiz. Test topsun yerleştirme, izahların yerleştirilmemesinin esas sebepleri çok büyük ihtimal bu yıl yani ki Ağustos ayında olan yeni test topsu çıkartılacak diye düşünürüz. Azerbaycan dilinden test topsu aslında 2019. yılda çıktı bildiğimiz gibi ve bir sıra değişiklikler var. Hususiyle Arafa IP bölmesinde değişiklikler var. Ve bu çaşkınlık yaratır. Ona göre çok büyük ihtimal ki din kesen de gözlüğü aslında bu yıl çıkartılacağını düşünürük. Ve ona göre izahların gez gez gelir. Ve yeni test topu çıktıktan sonra izahlarımıza tabii ki test yeni toplumdan devam edecek. Evvelki yerleştirilmiş izahlarda ise hemen mevzulara ait farklılıklar varsa, yeni testler varsa hemen yeni testlerin izahı kanalımıza yerleştirilecek. İndi ise kaldığımız yerden devam edirik. Bugün fiilin gramatik mana növlerine ait testlerin izahına bakacağız. Videomuzu çok uzun tutmamaya çalışacağım. Yani bir defeye çekmektense iki defeye veya üç defeye çekmeyi düşünürüm. Yani çünkü videolarımız çok uzun olur, çok yorucu olur diye az az tutmaya çalışacağım. Fiilin gramatik mana növleri birçok abdületlerimizi çalıştıran ümumiyetle fiil bölmesi, isim bölmesi kadar biraz geliş gibi görsenen bir bölmelerdendir. Lakin gramatik mana növleri de indi izahını vereceğiz ve göreceğiz ki hakikaten çok da çetin bir şey yoktu. Sadece mentik hakikaten de Azerbaycan dilinde mentik çok büyük rol taşıyır. Yani talebelerimiz bazen Azerbaycan dilini hafife alsalar da Azerbaycan dilinde mentikin ciddi bir önemi var, ciddi bir rolü var ki birçok testlerimizi biz bunun sayesinde tapabiliriz. Burada da mentiğimizi işe salacağız. Manalara hususi dikkat edeceğiz. Ve ondan sonra inşallah ki rahatlıkla testlerin cevabını tapacağız. Mevzu izahına da dokunacağız tabii ki. Testleri verdiğimiz gibi biz her zaman testleri izahını verirken sadece testlerin cevabını takmıyoruz bildiğimiz gibi. Mevzu izahına da testler üzerinden dokunuruz. Gramatik mana növleri metin ne olacak diye yani ki bilirsiniz. Ben burada etrafı girmeyeceğim. Subjekt, objekt meseleleri var. Subjekt ve objektin birbirine karşı münasebetine esasen gramatik mana növleri yaranır. Yani işi gören malumsa, işi gören malum değilse, iş gözlerinde görülürse falan. Bu tipli bir neçe mana növleri var. Malum, meçhul, kaydır. Ve bunların gramatik mana növlerinde testleri hallelemek için, tapmak için ilk olarak şekilçileri mutlak şekilde ezber bilmemiz lazım. Yani hangi mana növünün şekilçisi nedir? Onu bilmemiz lazımdı. Bir de hemen mana növünün esas mahiyetini anlamak lazımdı. Neyse sözü çok uzatmadan keşke testimize, fiilin birinci testimize bakalım. Fiillerden biri de gaydır növdedir. Gaydır növ nedir? Gaydış növ bilir ki iş yani subjekt obyektle bir sözde subjekt obyektle subjekt obyekte aynı şahsın yani işi gören de aynı şahsın üzerinde iş görülen de aynı şahsın. Mesela diyelim ki kız darandı. Öyle değil. İşi gören kimdi? Kız. Üzerinde iş görülen kimdi? Yine kız. Çünkü öz taşındaydı. Öyle değil. Yani iş öz üzerinde icra edilir ve bu da gaydır növdür. Birinci şekilcilerini hatırlayalım. Ildı, öyle mi? Şekilcilerini hatırlayalım. Yani testlememiz için birinci şekilciye bakacağız. Şekilci var mı yok mu? Şekilci varsa artık ikinci şartımız nedir? Mana. Yani hansı mahiyette yer? Gaydış növde işi gören de işi üzerinde iş görülen de aynı şahsdır. Yani iş dediğimiz gibi öz üzerinde görülür. Buna göre biz tapırız. Bakalım mesela tikilme. Belediye bina öz üzerinde tikilebilir mi? Hayır, tikilebilmez.
kimse tərəfindən tikilir. Elə deyil. Tikən məlum deyilsə, bu da avtomatik olaraq bu hansı növ olur? Məçhul növ olur. Sonra oxunmaq. Mətn oxundu, kimsə tərəfindən oxundu. Biz bunu bilmirik. Rəngi düzəldik. Öyrənmək. Öyrənmək ümumiyyətlə sadə feildir. Bir şey hatırlayaq ki, bütün sadə feillər, deməli bütün sadə feillər hansı mənanı? Təbii ki, məlum növdədir. Çünki feilin qrammatik məna növlərinin şəkilçilərinin hamısı feildən feil düzəldən leksik şəkilçilərimizdir. Yəni məlum növ xaric digər bütün məna növlərinin şəkilçiləri olduğu üçün, onlar da leksik şəkilçi olduğu üçün, yəni bir feil məlum növdə deyilsə, deməli o düzəltmə feil olmalıdır. Yəni sadə feil olmamalı. Çünki şəkilçi əlavə olur onun üzərində və o şəkilçi də leksik şəkilçidir. Məlum növün heç bir şəkilçisi yoxdur. Yəni belə ümumiyyətlə belə çıxır ki, bütün sadə feillər hamısı məlum növdədir və digər qrammatik məna növünün şəkilçilərini qəbul etmir. Bütün feillər məlum növdədir. Burada da öyrənmək də mənaya baxmır uşaqlar. Bəzən tələbələrimiz, abituriyentlərimiz çaşdırır, mənaya baxır. Təkcə mənaya baxılmaz. Əsasən şeyə baxmaq lazım. Nədir? Məsələn, gün çıxdı. Gün özündən çıxır deyib ona sən qayıdışını deyə bilməzsən ki. Axı orada qayıdışının şəkilçisi yoxdur, çıxdı sadə feildir. Yəni buna xüsusi diqqət etmək lazım, şəkilçilərə diqqət etmək lazımdır. Bürünmək. Aha, baxın, məsələn deyirsiniz ki, qoca hava soyuq olduğu üçün qoca yorğana büründü. Və ya da uşaq yorğana büründü. Şunu, işi görən kimdir qoca? Kimin üzərində iş görülür? Yenə qocanın üzərində görülür. Yəni özü özünü bürüyür. Özü özünə bürünür. Ona görə belə birinci testimizin cavabı D variantıdır. Feillərdən biri icbar növdədir deyir. İcbar növdə isə icbar adından məlum kimi işi məcburi şəkildə başqasına görür. Yəni işi görən mən deyiləm. Mən işi kiməsə elətdirirəm. Yəni məsələn sildirmək. Müəllim lövhəni sildirdi. Məsələn deyisi ki. Burada işi kim gördü? Kimsə gördü. Müəllim silmədi ki. Lövhə silindi mi? Bəli, silindi. Ama lövhəni silen müəllim değil mi? Xeyr. O işi başkasına gördürdü. Bu zamanla baş verir. Bu icbar növ sayılır. Burada da məna budur. Şəkilçilər də dır üstü 4 və tır şəkilçisidir. Leksik dırdır təbii ki burada. Dır və tır şəkilçisidir. Ama harda dır gördüm mən onu götürəcəm mi? İcbardır. Xeyr. Təbii ki götürməyəcəm. Biz onun qəbul testi üzərində mövzu izahını çəkəcəyik qrammatik mənimlərinə aid. Orada ətraflı toxunacaq ona. Yəni hardadır gördüm mən onu, harda tı gördüm mən onu. Təbii ki şey götürməyəcəm. İcbarına götürməyəcəm. Məsələn, yandırmaq. Yandırmaq. İşi kim gördü? Özüm gördüm. Ben özüm yandırdım. Başqasını yandırmıyorum. Yandırtmaq olsaydı, baxın bura tığmam, əlavə qoysaydı, nə olacaqdı? O zaman olardı bu icbarını. Söndürtmək məsələn, tığı burada artırsaydı söndürmək. Söndürmək özün söndürürsən, kiməsə söndürtmürsən. Barışdırmaq, özün barışdırırsan, saxnaşdırmaq, söktürmək. Baxın söktürmək. Söktürmək işi sökən kimdir? Sən sökürsən? Xeyr, söktürürsən. Yəni kiməsə elətdirirsən işi. İşi kiməsə gördürürsənsə, işi kiməsə elətdirirsənsə, bu nəsə hansı mənanı növ sayılır? Təbii ki, icbar növ sayılır. Ona görə cavabımız olur D variantı. Və qrammatik məna növlərinin tapılması təsirli və təsirsiz feillərdə rol daşıyır. O qədər də çox olmasa da, bəzən sistemlər olsa da təsirli və təsirsiz feillərdə nisbətən tapmaq olur. Yəni üç şeydən istifadə edə bilərsiniz tapmaq üçün. Birincisi şəkilçidir, mütləq şəkilçiyə baxacaqsınız. İkincisi isə tövsiyə edirəm ki, mənaya baxın. Təsirli təsirsizdənsə mənaya baxın. Hər məna növünün özünün mahiyyəti var. Ona uyğun gəlir mi? Ona baxın. Üçüncüsü təsirli və təsirsiz məsələsinə baxın. Təsirli feil nədir? Özünə sonra təsirli ihalı söz tələb edirsə. Məsələn, oxumaq nəyi görürsünüz? Avtomatik nəyi sualını verdin? Təsirli ihalı sualını verdin də. Məsələn, baxmaq nəyə? Bu artıq təsirsiz feildir. Məsələn, gəlin burada baxaq. Bilirik ki, icbar növ təsirlidən düzəlir. Təsirli olaraq qalır. Məsələn, çaxnaşmaq çaxnaşmaq nəyidir deyə bilmirsən ki, təsirsiz feildir. Yanmaq nəyi deyə bilmirsən, sönmək nəyi deyə bilmirsən, barış nəyidir, sök nəyi görürsən.
avtomatik olarak nə çıxdı? Təhsil feyolu. Söktür nəyi, yenə nəyi? Təhsildən düzəldi, təhsilli olaraq qaldı. Bundan da baxıb biz cavabın D olduğunu tuta bilirik. Yəni hər üç növdən də, hər üç üsuldan da istifadə elədik. Hər iki testimizin cavabı D variantıdır. Fe'llerin birine məşğul icbar qarşılıq bir gerçek növde olan fe'li yaratmaq mümkündür. Deməli, hatırlayaq şəkilçiləri. Məşğul növün şəkilçisi neydi uşaqlar? Il idi, elə deyil. Məşğul ve qaydışı şəkilçilər eynidir. Orada məna mahiyyəti var. Ora xüsusi baxırsınız. Yəni, məşğul növde işi görən məlum deyil. Kimse görür. Məsələn, birinci testi baxdıq. Tikildi. Bina yüzünü tikilməz də. Yəni, kimse tikib onu. Ama deyirsən ki, hava bulut çəkildi. Bulut özünü çəkildi artıq. İcbar qarşılıq birgəlikdə nədir? Iş. Deməli, şəkilçiləri bilirik. Tapdıq. Şəkilçiləri nə deyir? Feillər yaratmaq mümkün olsun. Çox da özümüzü əziyyətə vermədən. Burada bir dənə qarşılıq birgəlik şəkilçilərini götürüb bütün feillərin üzərinə artıraq görək hansını da alınır. Məsələn, o bir-bir yoxlaya bilərsə, onu da yoxlaya bilməz. Bu rahat gəldi mənə. Məsələn, oxuşmaq olmur, bilişmək olmur, dinləşmək olmur, güləşmək olmur, döyüşmək olur, döyülmək olur, döydürmək olur. Görürsünüz, döyüldü, qapı döyüldü, oldu. Məşğul növ, qapı kiminsə tərəfindən döyüldü, kimin döydüğünü bilmirik. Bilsən belə dəyişmir mənə. Müəllim tərəfindən qapı döyüldü belə olsa, döyüldü orada yenə də məşğul növdür. Sonra icbar növ döydürmək, kiməsə döydürsən, döyüşmək də qarşılıq mənalındadır, qarşılıq bir cəhdindədir və cavabımız olur B variantı. Yəni bir şəkilçiləri yoxlayın, baxın, görün nə baş verir. Güləşmək sözü haqqında biraz toxunaq. Güləşmək ilkin baxımdan sizə qarşılıq birgəlik mənanın oxşasa belə bu bildiyimiz kimi sadə feildir və məlum növdədir. Yəni dediyim kimi uşaqlar kompleks şəkildə yanaşmaq lazımdır. Birini götürüb baxmaq lazım. Ayxan müəllim bu güləşmək iş qarşı qarşıya icra olunur deyib cavabı C yazmayın. Yəni, burada deyil təbii ki başqa testdə. Xüsusi diqqət edin. Hər üçünə dedim diqqət edin. Bir mənaya, iki, birinci daha doğrusu şəkilçi, iki məna və üç də təhsili və yaxud da dərsi feildən yaranmasıdır. Ona xüsusi diqqət edin. Fe'llərdən birinin məşğul icbar qarşılıq eyni şey istəyir. Baxaq, iş artıraq hamısına. Eşidişmək, olmur, üfürüşmək, ya dayanışmaq, yazışmaq. Aha, yazışmaq oldu. Deməli, cavabımız elə burada B-dir. İşləşmək olmur. Məsələn, yazıldı. Məktub yazıldı. Kiminsə tərəfindən yazıldı. Bilmirik. Yazdırmaq. Yazdırdım. Kiməsə yazdırdım. Elə mi? İcbar oldu. Yazışmaq da qarşılıq məna növündədir. İcbar növdə olan feillər hansı cümlədə işlənmişdir? Deyir, öldür. Baxın, özün öldürürsən. Öldür deyil. Kiməsə öldürmürsən. Dürü görsə avtomatik olaraq buna icbar növ kimi yanaşmayaq. Yəni, icbar növdən məlum növ. Dür şəkilçisi, belə deyək də, dür şəkilçisi olan feillər həm məlum növdə ola bilər, həm də icbar növdə ola bilər. Məlum növdə olanda təbii ki, o dür artıq orada şəxs şəkilçisidir. Yəni, qrammatik mənada leksik şəkilçisi deyil. Amma təbii ki, onunla tapa bilmirsiniz siz. Burada tapmaq üçün xüsusi əsas yol nədir? İşi başqası görürsə, kimsə görürsə bu icbar olur. İşi danışan şəxs özü görürsə bu olur məlumdur. Öldür. Yani özünü öldürürsən də öldür demək ki sənə. Həm sevgi bəsləyir, həm də can yandırır. Ümumiyyətlə burada şey yoxdur, şəkilçisi yoxdur icbarın. Şəkilçi yoxdursa heç məna axtarmaq. Çünki məna bəzən sizi çaşdıra bilər. Məsələn, gün çıxdı. Qaydış növü oxşasa da olmur. Çünki orada şəkilçi yoxdur. Sönük duyğuları işıqlandırır. Özü işıqlandırır. Kiməsə işıqlandırmır. O bağının məhsulunu bazarda satdırardı. Baxın, satardı demir. Satdırardı. Kiməsə satdırır. Malını özü satmadan. Yəni, kiməsə satdırır. Ona görə cavabımız nə olur burada? Təbii ki, D variantı olur. Bazarda satdırardı, bəli. Əyləndirirdi, özü əyləndirirdi. Kiməsə əyləndirdirmirdi. Yəni, kiməsə, işi kiməsə gördürmürdü, özü edirdi. Ona görə də
Bu da cavabımız alınır. 6'ya bakalım. Hansı cərgədə feillərdən biri qayıdış, digər məşğul olmaqdadır. Qayıdış və məşğul olmaq uşaqlar. Dediyimiz kimi burada şəkilçilər eynidir. Birinci baxımdan şəkilçilər eynidir. Burada əsas baxacağımız şey mənadır. Məşğul növdə işi kimsə görür, iş özlüyündən görülmür. Mütləq kimsə eləməlidir onu. Qapı döyüldü məsələn, qapı öz-özünə döyülə bilməz. Onu mütləq kimsə döyməlidir. Elə deyil. İp çəkildi, ipi kimsə çəkməlidir. İp durduq yerdə özü çəkilə bilməz axı. Amma bulud çəkildi desən, bulud təbii ki öz-özünə çəkiləcək. Yəni kimsə tutmanı atmaz ki. Bu məsələ odur. Bir baxaq variantları. Yuyundu. Məsələn, uşaq yuyundu. Qoca yuyundu. İnsan yuyundu. Nəsə. Yəni özün yuyunursan da, özün yuyulursa. Yani kimse bunu eləmir ki. Ama yuyuldu. Yuyuldu nedir? Qablar yuyuldu. Kim yuyuldu bilmem. Kimse tarafından yuyuldu. Hele değil. Laf, ana qablar ana tarafından qablar yuyuldu da olsa dediğimiz gibi bir mana kəsb eləmir. Əsas odur ki, o iş kiminse tarafından görülür. Değil mi? Kiminse tarafından görülürse artık ona ben ne deyirəm? Məşğul növ deyirəm. Hele cevap A oldu ki. Yuyundu, yuyuldu. Bəzən şəkilçi eyni ola bilər bəzən. Qaydış və zibarın eyni sözdə, eyni şəkilçili söz cümlədə işlənmə yerinə asılı olaraq, yəni söz birləşməsi daxilində işləməsinə asılı olaraq həm məşğul həm də qaydış növ kimi düşünülə bilir. Buna aid məsələn bəzəndi, ən məşhur misalımız var. Bəzəndi, qız bəzəndi. Nə baş verdi? Qız özü öz üzərində bəzəndi. Özü bəzir özünü. Bu ne oldu? Ne oldu? Kaydış oldu. Ne olsun? Bir de var ki otak bezendi. Otak özüne bezenebilir. Hayır. Tabii ki otağı kimse bezemelidir. Kiminse tarafından gördü. İşte bu da doğru meçhul. Yani şekil çeyindi. Söz eğindi. Lakin dediğimiz gibi söz birleşmesi dahilinde muhtelif manalara kesbedilir. Dillendi. Ümumiyetle burada değindi. Dillendi sadece dillen bir yere gelir. Sadə fiil deyil, amma şeydir, hansı qrammatik mənanın şəkilçisi yoxdur, məlum ötədir. Deyindi, şu qoca deyindi, məsələn, yaşlı deyindi, bu qaydışlarında da özü deyinir. Baxıldı, məsələ kimsə tərəfindən. Ümumiyyətlə, baxıldı, əməl edildi və bu tipli fiillər var ki, şəxsiz növdür, çox da az-az qarşımıza çıxır bunlar. 4-5 tane farklı sözlü var ki, esasen onlar karşımıza çıkıyor. Esasen burada neye bakabiliriz? Şəxsiz növ feiller, şəkilçisi de məşğul ve qayıdışla eynidir. Esasen tapmaq təsirsiz feilin üzerine artırılarak, yani bu cür daha rahat tapmaq, təsirsiz feilin üzerine artırılarak düzelir. Baxmaq neye, mesela diyorsunuz, baxıldı. Mesele baxıldı, əməl edildi. Bunlar burada ikisi de şahsız mevcut. Bu da. Değildi. Söz kimse tarafından değildi. Meşhurdu. Emel edildi dedik. Yazıldı. Mektup yazıldı. Tikildi. Bina tikildi. Kimse tarafından tikilir. Meşhurdu. Görüldü de kimse tarafından görünür. Demeli ne istedim benden? Cevabı tattıkları değil. Ben keçə gedir. Hansı cərgədə fiillərdə biri qayıdışlı digər məşğulluqdur. Eyni şey istəyir məndən. Baxaq. Oxundu, məktub oxundu. Çatdırıldı. Məktub kiminsə tərəfindən oxunur. Elə deyil uşaqlar. Özünü oxuna bilər, təbii ki xeyir. Çatdırıldı. Hə, burada dır var, ıl var. Nə edəcək? Ən axırıncıya baxacaq uşaqlar həmişə. Həmişə ən axırıncı leksik şəkilciyə baxırıq. Çatdırıldı. Məktub kiminsə tərəfindən çatdırıldı. Çatdırmaq onda da zaten məlum nə olur, biz var olur. Yeni qarışdırmamaq üçün deyirəm, ən son şəkilçiyə baxacağıq. Özür istəyirəm. Ən son şəkilçiyə baxacağıq. Burada çatdırıldı. Il burada nədir? Kiminsə tərəfindən çatdırıldı. Məşğul olan şəkilçisi. Yəni hər ikisi məşğuldur. Özünə çatdırıla bilməz. Getdi. Yazıldı kiminsə tərəfindən. Yazıldı, yazışdı. Ümumiyyətlə qarşılıq bir gəlikdir. Göndərildi. Dərildi. Kimisi tərəfindən göndərildi. Meyvələr kimisi tərəfindən dərildi. Məşğuldu. Döyündü. Ha, döyündü, döyündü. Baxaq, döyündü. Ürək döyünür. Ürək döyündü. Öz-özünə döyünür. Elə deyil. Döyüldü, qapı döyüldü. Uşaq döyüldü.
Uşaq döymək olmaz da. Qapı döyüldü məsələn. Nə oldu? Nə oldu? Döyüldü, oldu. Başka olmadı, olmaz da. Deməli, kiminsə tərəfindən qapı döyülür. Cavabımız elə gördüyümüz kimi Y variantı oldu. Baxıldı, sürüldü. Kimisi tərəfindən baxıldı. Məşğul növdü. Sürüldü də həmçinin. Çox yavaş gedirik deyirsin. Feillərdən biri icbar növdü deyil. Dediğim kimi bizim testlerimizin mahiyyəti testlerin cevabını tapmaq deyil. Testlerin cevabını tapmaq siz gördüğünüz gibi kanalda hala test olsun cevaplarını screen paylaşmamışam. Yani paylaşanlar var. Gidin cevapları o da bakın. Burada ise biz əsasən məsələni anlamaya çalışırıq. Mövzunu anlamaya çalışırıq ki bu testler değil de başka testler karşımıza çıkanda onu rahatlıkla elde edebiliriz. Yani ben çok isterdim ki burada tabii ki bazı izleyiciler olur ki açık tavşan. Repetitorla tavşırık verir. Cevabını tapmak için bakır, qeyd edilir. Yani bunun için istifadə olunmasını istiyordum testlerimiz. Yani çok istiyordum ki, həqiqətən de öğrenmek isteyenler baksın ve mənanı başa düşsünler. Biz gördüğümüz gibi derslerimize bazen zarafatlar da katırız. Tabii ki yani derslerimizde daha çok olur bu şeyler. Çok maraqlı keçiyor Azerbaycan dili dersler. Mesela çok maraqlı fendi. Yorucu bir şey değil. Beyin işlədirik. Burada da yani izahlarda da yavaş yavaş gedirik bazen tez gedirik. Bazen çok danışırıq bir testin üzerinde. Bunun sebebi mövzunu tam anlamamızdır. Testin cevabını tapmak değil. 7 dedik de değil. 8. Feillerden biri icbar növde değil. Aha. Dediğim kimi icbar növ işi kimse görmelidir değil. Özün görmemelisin. Ağarttım. Özün ağardırsan. Kime sana elettirmesin işi. Gazdırttım. İzbar növde değil. Ağartıya cevabı aldı ki. Ne güzel. Hiç yorumlar adam bazen. Ama tabii ki biz diğer variantlarda bakacağız. Cevap tapmak değil mesela. Gazdırttım. Gazan kimdi? Kimse. Sen değilsin. Öyle değil. Yazdırttım. Yazan kimdi? Sen değilsin. Ektirttim. Yine de ekken sen değilsin. Sildirttim. Yine de sen değilsin. Yani işi kimse görür. İş başkası tarafından görülür. Ağarttım da ise özün eliysen. Çok rahat. Gördünüz ki. Gördünüz mü? Bu kadar çetin bir şey yoktu. 9 deyen şey istedi. Yondurdum. Ben yondurdum. Sildirdim. Koparttım. Ütülettim. Çektirdim. Sizce şimdi bu da hansı olan cevap? İcbar növde değildir. Ben yondurdum. Kimese yondurdum. Hele öyle değil. İşi gören kimdi? Bilmirik. Kimse görür. Sildirdim. Yine de işi gören ben değilim. Kimse görür. Ütülettim. Yine de ütüleyen ben değilim. Kimese ütülettiririm. Koparttım ama kopardan özüme. Bakın koparttım. Aha kimi koparttım? Ben koparttım. Öyle değil. Ben eledim bu işi. İşi kimese gördürmedim. Bu işi özüm eledim. Bu oldu ile icbar olmadı. Malumdur. Çektirdim. Kimese çektirdim. Cevabımız D variantı. Hansı cümlede məlum növdü olan fiil işlenip? Tez bir zamanda çadırlar quruldu. Kiminse tarafından quruldu. Bilmirəm. Məlum növdəçi deməli hansı qrammatik mənim şəkilçisi olmasın da yəni. Sadə feil olsun və yaxud da heç bir mənanın şəkilçisi olmasın. Mən sənin dilinə dəymirəm. Dəymirəm. Məlum növdədir. Gəl. Məlum növdədir. Dəymə. Yenə məlum növdədir. Cavabımız B variantı. Sadə feillər. Zilzəmidə köhnə çamaşır saxlanılırdı. Kimisə tərəfindən. Yoxlanılsın. Kimse derdinde yok olacak bir men değilim ki üstüne heyran şöyle de yayılıp şehretin öz-özüne yayılıp ve bu meşgul değil gayrı şöyle kimse derdinde tutup yayılmaz şöhret her yana ceyran böyle böyle cevap B variantı hansı cümlede arzu şeklinde olan fiil işlenir arzu şeklinde dahil anlıyoruz özür dilerim demeli arzu şekli isteyip bakalım. Demeli, məna növlərini bitirdikdən sonra biz fiilin şəkillərinə baxacağıq. Fiilin təsriflənən, təsriflənməyən formaları var. Şəxsi kəmiyyətə görə dəyişən fiillər, dəyişməyən fiillər. Təsriflənən fiillərimiz 6 şəkli var. Bunlardan biri arzu şəklidir.
Təsdiqlənməyəndə məlum məsdər, feil bağlama, feil sifəti. Feil çox maraqlıdır. Bəsdir. Hamısına bir-bir toxunacağıq. Yəqin ki, tez-tez gələcək izahlarımız inşallah. Arzu şəklində işin görülməsini arzu edir. A, E şəkilçisi ilə düzəlir. Xüsusi şəkilçilər vasitəsilə tapacaq arzun. Feili şəkilləri çox da rahat bölmə, çox rahat həqiqətən. Özü görəcəksiniz. İzah verildikdən sonra bəlkə də görmüşsünüz artıq. Aktyorlar hazır olan kimi yola düşərsiniz. Zaman şəkilçisi varsa mən buna heç bir şey düşünmədən xəbər şəkli deyirəm. Yəni keçmiş zaman, indiki zaman, gələcək zaman fərqi yoxdur. Arar bir geri gələcək. Zaman şəkilçisi gördümsə mən bunun adını qoydum da xəbər şəkli. Gərək deyilənə qulaq asasan. Kaş gərək varsa zaten adı şəkildə. Heç başqa şey düşünmədən. Baxın asasan var burada. Elə deyil mi? Kaş gərək de var beymanət. Pozar nə edər? Xəbər şəkli. Zaman şəkilçisi var. Malım Əli vacib şəkli. Var olsun. Bu da şəkilçi yoxdur. Məlum nə idi? Əmr şəkli. Azad o yurdun, azad oğullar. Hansı fiil məçhul və qayıdış növlərdə fərqli şəkilçi qəbul edir? Aha. Baxın, biz dedik ki, məçhul və qayıdış növü şəkilçilərə eynidir. Bəzən sözlər eyni şəkilçilə, hətta bəzən dil misal demişdi, yazıya gəlsin, dil vermişdi, yazıya eyni şəkilçi qəbul edir, fərqli mənalarında olur. Məsələn, bəzənməkdə nə baş verildi? Verildi neydi? Nə baş verdi? Otaq bəzəndi, qız bəzəndi dedik, elə deyil. Nə baş verdi? Otaq bəzəndi də məçhul, qız bəzəndi də qayıdış oldu. Sonra darandı. Darandı. Kız darandı. Saçını darandı. Baxımdan. Məşğuldu. Daha doğrusu qayıdışlı. Özü üzerinde görür. Yun darandı. Kiminse tarafından daranır. Kimse görür. Bürünmek. Uşaq büründü. Koca büründü. Bir de bilmem, yer büründü. Yer şəfəqə büründü. Mesela. Karşıda çıxacak qabımız. Bu da oldu. Qayıdışlı. Öz özüne büründü. Daha doğrusu məşğullar. Olur uşaq büründü. Yox, hayır bir dəqiqə. İkisi de şey oldu. Uşaq büründü. Yer şəfəqə büründü. Herkesi qayıdışlı. Bürünməyin məşğul növü. Kimisi tərəfindən büründü. Düşünmək lazım. Değildi. Değindi. Ha, baxın. Cavab aldım. Düşünərsiniz. İndi ağlama bir şey gəlmə. Tapsanız rəy bölməsini yazarsınız. Değildi, deyindi. Rahat cavab bu da. Değildi. Söz değildi. Mesela. Kimisi tərəfindən değildi. Ne oldu? Məşğul. Öyle değil. Değindi. Kim değindir? Ya yaşlılar ya hanımlara. Yaşlı diye. Hanımlar hükmü demiş. Yaşlı. Koca değindi. Koca değindi. Ne baş verdi? Meskul değil. Kardeşim söz değildi. Bu da oldu meskul. Ona göre öyle cevabımız oldu. A variantı. Farklı şekilde geldi değil. Burada ıl oldu. Burada da ın oldu. Oğlan telese telese gelir. Ara bir arkaya bakar. Yıkılarsa ihtiyat. Sonra süratini daha artırır. Değişmiş bir şey. Gelir artırır. Melun evde. Yani hiçbir şekilde yoktu. Bu da zaten bir şey de yoktu. İnanırım ki benden kabak taptınız. Məlum növdə olan fiillər cərgəsini göstər. Hiçbir şey beynimi yormadan bütün variantlardan hansı məlum növ şəkilçisi varsa sil və cavabını tap. Deyirəm mən uşaqlara dərsdə. Amma bu sözüm tapalıyam. Demək, düşünmək məlum növdədir. Daha doğrusu fiilli məlum növdə olan istəyir mənim. Mən yesin. Tutuldu. Tutuldu. Güneş tutuldu. Nə oldu? Güneş tutuldu qaydır. Öyle değil. Yazıldı. Mektup yazıldı. Yetti. Qocaldı. Özü qocaldı. Hele. Haydi şunu ödü mü? Xeyir değil. Bazen böyle çalıştırır uşaqlarımızı dərsdə. Uşaqlar, qocaldı, qaraldı sözleri var ki, çok değil.
Hadi çox dəyişik sanırım. Ben çox uşaqlarımız çaşdırır. Qocaldı, müəllim özünü qocaldı. Qaraldı, hətta qaraldı, ümumiyyətlə mübahisə çıxır. Hava qaraldı. Mənim hava özü də qaraldı da. Bilirəm də özünü qaraldı. Demirəm ki, özünü qaraldı, kimsə qaraldı. Əslində özünü qaralmır, amma neysə. Şeydi, hava qaraldı. Burada məna oxşaya bilər qaydış nömrəsi. Oxşuyur da. Lakin şəkilçini göstərir. Ay düşündüm bu şəkilsini. Lı, xeyr mənim lı şəkilsi yox. Il var. Bunu çaşdırmayaq. Məhz qayıdış və məhz bunun il şəkilsi var. Lı şəkilsi yoxdur. Qocaldı, qaraldı bunlar məlum növdədir uşaqlar. Məna oxşasa da məlum növdədir. Buna görə dedim ki, taparkən təkcə şeyə baxmayın. Yəni şəkilçiyə baxın. Daha doğrusu təkcə mənaya baxın. Məna sizi çox çaşdırır. Məna hər növdə sizi çaşdıracaq. Qayışda da çaşdıracaq. Qaraldı gör, necə çaşdırdı. Gün çıxdı, çaşdırıb. Belə deyil mi? Uşaq öyrəndi, özü öyrənir, bilirəm. Yenə çaşdırdı sən, elə deyil. Güləşmək. Mənim qarşı-qarşıya güləşdik. Güləşdik. Sən yan-yana güləşdik. Qayışın orada qarşılıq bir cəhd deyil, axı şəkilsi yoxdur. Məsələn, məktublaşıram. Müəllim, yazışmaq olur, məktublaşmaq niyə olmasın? İkisi de karşılıklı oxuyur axı. Mənalar eynidir da, yani karşı karşı eşitir ama. Xeyr, məktublaşmada şəkilcə yok. Laş birbaşa götürür. Rastlaşmaq. Ama müəllim karşı karşı geldik, rastlaşdıq. Karşılık bir cahitdir, xeyr deyil. Mənim la ayrı rastlamaq. Rastlamaq feili yoktur uşaqlar dilimizde. Rastlaşmaq çok da özü yormuyor. Məsələn, söndürdüm, yandırdım. Kaldırdım, güldürdüm. Məsələn, görürüz bunlar da icbara oxuyur, dır var. Ama işi özünü görürsen deyici var değil. Ümumiyyətlə dediğim gibi şəkil sizi çaşdırar. Daha doğrusu məna sizi çaşdırar. Kompleksin yanaşır məsələyə. Hamısına birgə baxın. Üçünü de. Məna, şəkilçi və təsirli və təsirli feyildən düzənləşir. Bu təsirli təsirli niyə çıxartılır? Barışdı, dağıldı. Heç. Barışdı, dağıldı. Bildiğimiz gibi sadə feyillər olduğu üçün bunlar məlum növdədir. Məlum növdə olan feyilləri bacı zərgəsini göstərin. Belə cavab oldu ki, bəli, çox çalışırıq. Bu nə oldu? Qocaldı, izah elədik, barışdıq, sadədir, dağıldı. Dağ götürməyin kökünü, ürəyimi yandırarsınız. Dağıldı, bunları bar götürməz, ümid edirəm. Yoxsa siz uşaqlar deyirsiniz. Cavabımız C var. Döyüşdü, üç var. Doğratdı, kiməsə doğratdı. Yudurtdu, kiməsə yudurtdu, üç var. Növdədir. Belə. Bu söhbətlər içində ürəyim açılır. Ürək özü nasıl var? Böyle değil. Kimse söylemiyor ki tutup onu dağıtıp bu yüzden bu söylemiyor. Buna göre ne aldım? Kaydı şuna dedi. 15. testin cevabı aldım. Nasıl cümlede cümlenin feili kaydı şuna dedi. Emel edilir. Şahsi. Dan yere sökülürdü. Dan yere öz yüzüne sökülür. Cevap ver. Onun bu teklifi hususi nezere alındı. Nezere alındı kimse tarafından. Meşgul. Kapı birdenbire taybata yatışı. Kapı Kapı birdenbire taybata açıldı. Kapı özünde de açılabilir. Küleyi açmalıdır en azından. Kimse tarafından açıldı. Mən dünənki söhbəti devam ettirdim. Mən ettirdim. Öyle değil. Ama bunu məlum diyebilir mi? Hayır, ettirdim. Ettirdim. Etmedim, ettirdim. Kimse ettirdim. Hiç özüm görmedim yine. Bu da var. Cevap ne oldu? B. Çok rahatım. Don yeri yenisi sökülürdü. Düğünlerdi burada. İndiki zaman düğünlerde idi ise. Şerkenmiş fiilinden gramatik manada. Şefeke bölündü yer. Üfük bulut kaçıp üfüklerde süründü. Bulut süründü. Yüreğimde Heydar Baba göründü. Gayrı şunlardı yani. Çok rahat. İşi üzerine görünür. Kardeş ve icbarın fiiller işlenmiş cergeni müeyyen edin. Deyir. Baxın, çalışmağa gözümdəydi. Çalışmaq saadet getdi. Sildim. Yazıldı. Açıldı. Məktub yazıldı. Məşğul. Qarpı açış oldu. Məşğul. Döyündü. Döyünmək nədir? Ürək döyündü. Məşğul deyil, qaydışdı. Geyindi. Uşaq geyindi. İnsan geyindi da neyse. Bu da nədir? Qayıdışdır. Özün geyinirsən. Əsgər irəli atıldı. Özü özünü atır.
Öyle mi? Hadi. Mən qaydışlardım. Geyindi dem. Sildirmek. Özüm silmedim. Kimese sildirdim. İcbar. Ektirmek. Özüm ekmedim. Kimese ektirdim. İcbar. Cevap bir variantıdır. Çok bir şey. Bakmak. Məlum növdü. Özümü hiç görmedim. Çalışmak. Məlum növdü. Eləm. Alışmak, vuruşmak, dondurmak bu da ümumiyyətlə qayda üçün var şey, heç bir şey yok. Qayda üçün öncə heç şey yok. İcbar və qarşılıq növ feillər işlənmiş cərgəni müəyyən edin. İcbar və qarşılıq növ. Eyni şey istəyir. Qayda və icbar növ. Adətən belə onun da ardını istəyir. Deyil. Baxın, qayda üçün iki qayda oldu. İki sonki icbar var. Aslında müvafiq ardılıqla qeyd etməlidir. Etmirlər. Neyini etdiyimdir. Yudurtmak. Yudurmadım. Kimese yudurttum. Yudurdurdum hele de yudurtmak da neyse ondan. Qabı mən yudurmadım da yani. Esas için ben elemedim. Kimese yudurttum. Düzdürmek. Düzmedim. Kimese düzdürdüm. Görüşmek. Karşılık bir cerihdi. Daha doğrusu öyle karşılıktı. Bazen karşılık bir cerihi ayrı ayrı soruşur size. Onları ne cilfetlendireceğiz? Onu da mevzu izahına toxunarak. Xüsusi olarak siz toxunurmuş. Çelim tapabilirsin. İşin birce icra olması var. Bir de karşı karşıya icra olması var tabii ki. Bir de təhsil təhsilsiz tutabilirsiniz. Bircəlik növ təhsilsiz fiillər üzerinde şəkil çatırmaqla düzelir. Işığı şəkilsin. Karşılıksız təhsil fiillər üzerinde ışığı ışığı artırmaqla düzelir. Görüşmek, yazışmak hepsi karşılıklı dedi. Ona göre cevabımız oldu A variantı. Görüşmek, dövüşmek, yazılmak, yandırtmak. Yazılmak burada şeydi. Nasıl oldu? Gülüşmek. Gülüşmek karşılık değil. Bilgelik değil. Çünkü tek insan gülüşmek. Mesela bir gelikle öyle tapmak için biz şey yokluyoruz. Birinci şahsın tekinde işlenip işlenmemesine bakalım. Çünkü bircelik nöfeyler bir insanın görebileceği bir iş değil. Sen ağlaştın. Ağlaşamazsan sen ağlayarsın ama ağlaşmazsın 200 nefes olması lazım diyen. Ağlamayın peki. Ama ağlamak lazım tabii ki. Ağlamadan olmuyordu bu dünya. Neyse. Gece vakti biraz. Demek ağlaşmak tek ağlayabilmesin de kimse olmalıdır. Gülüşmek için de yani. Tekçe gülüşebilmesin. Gülersen ben maksimum. Peki gül. Doluşmak, uzaklaşmak, uzaklaşmak. Ne güzel. Uzaklamak değil ha bu. Sadedir, malumdu. Söndürmek de malumdu. Bu başta hiç uygun gelmiş. Silinmek, yuyulmak. Yuyulmak nedir? Kaydıştı. Aldırmak, korunmak. Bu da gazlı fiyacılık yoktu. Bölmek sade, vurmak sade. Neyse, cevabımız malumdu. Bircəlik növ feillər. Bircəlik növ feillər dediğimiz gibi birinci şəxsin cəmi təkində işlənmir. Yani bu işi görmək üçün illa da bir neçə insan eləməlidir. Yani tək insan olmasın, heyvan olsun. Mələşməyi gördüm, ona göre heyvan toxundu. Yani o bir şəxs bircə görülməlidir. Fəaliyyət bircə icra olunur, tək icra olunabilməz. Sildirmək, qaydış, heç var mı? Güldürmek, özün güldürsen, məlumdur. Oturturmak, qayda icbardır. Yazılmak, məşğuldur. Geyinmek, qaydışdır. Mələşmek, qoyunlar mələşirdi. Tək qoyun mələşə bilməz. Tək qoyun mələyər. Bircə şəkildə hansı bir yerdə mələşirlər. Dağılışmaq, bir insan durup gedərsə buna dağılışmaq deyilməz də yani. Topa insan çıxdı, 5-10 nəfər çıxdı, dağılışdılar. Hürüşmek de bir itin hürmesi şey değil. Bilge değil de yani. Hürüştüler. İş bir ceyiz alındı. Şeşilisi var. Mena uygun gelir. Cevabımız D variantı. Ağlamak iyi de sade değil. Malum nerede? Değil. Hiç unutma peki. Hansı cergedeki, hansı cümledeki? Hiç unutma lazım. Hansı cümledeki fiil meskun nerededir? Hamının nezere sehetleri. Dikilmişti sahnedekilere. Yok, hakikaten yeşillendirmek lazım. Sözler üstüne bakıyorum. Gece çekilemeyeceğim.
Vaxtanca bu vaxt edə bildik. Səhnədəkiləri dikilmişdi. Göz özü dikilir, özün dikilir. Ocaq alovlandı. Alovlandı, məlum növdədir. Alovlamaq olar əslində. Alovlandı, yox. Ocaq kimisə tərəfindən alovlandı. Elə deyil, ılım. Aha. Bu səbəbin vaxtına keçirildi. Keçirildi. Nə deyir? Səbəbin vaxtında keçirildi. Qocaldır insanı, qocaldır zaman. Duman dağlara çəkildi. Mən yuxlayıram artıq. Duman dağları çəkildi. Açıq-açıq bilinir ki, nədir bu? Duman öz üstündə çəkilir. Bu olduğu qaydır. Nə deyil? Sonra. Qocaldır insanı, qocaldır zaman. Bu oldu məlumdur. Bu il səbin vaxtına keçirilir. Səbi kiminsə tərəfindən keçirilir, olur məçhul. Ocaq alovlandı da olur məlumdur. Bunu şəkilçi 22. Məşğul və qarşılıq bir cəhət növüdür. 25-də ilk başlıyor. Məşğul və qarşılıq bir cəhət növüdə olan fiillər cərgəsini müəyyən edin. Məşğul və qarşılıq birgəlik deyir. Baxın, danışmaq, çalışmaq nədir? Sadədir. Variantda çıxmaqdan baxaq. Danışmaq, çalışmaq nədir? Yenə getdi. Təbii ki, başlamaq lazım. Bu getdi. Söykənmək, açılmaq, görünmək, dilləşmək daha doğrusu istiyorum. Qarşılıq bir cəhət növdə burada ılınış var. Daha da ılınış neydi? Iş var, ışığı yoxdur iş birisi. Qarşılıq bir cəhət növdə yoxdur. Döyülmək, qapı döyüldü. Alınmaq, kimisi tərəfindən alındı. Vuruşmaq, qarşılıq bir cəhətdir. Yazışmaq, qarşılıq bir cəhətdir. Ama ikisini soruşun. Vuruşmak karşılıklı, yazışmak bir cahitli. Ama ikisini bir de soruşun değil. Cevabımızı cevap olarak götürürük. Okutturmak icbardı. Yazdırmak icbardı. Ya, özün yazmasın. Cümlenin birinde bir cahit nevde olan fiil vardır. O Türkiye'deki dostuyla yazışırdı. Birge yazışmadı yani. Tek yazışırdı. Karşılıklıdır bu. Biz yazıcılarla görüşe gittik. Gittik. Məlum dedi. Geologlar tonqal çoxdan alışmışdı. Alışmış, məlum oldu. Bu səhnəni görən tamaşaçılar gülüşürdü. Baxın, gülüşürdülər, bəli, gülmürdülər, gülüşürdülər. Bircə gülüşürdülər, iş birgə icra olunur. Şəkilçimiz var, gülmək. Aha, dedi, hamısı nədir, gülmək təsirsiz feildi. Hamısı uyğun gəldi. Gözsüz kompleks şəkildə yolladıq. Cavabımız oldu, D variantı. Bu maraqlı yarış idi. Burada fiil yoxdur. İcbar növdə olan fiillərin cərgəsini müəyyən edin. Çatdırmaq başladı. Başladı, açılıb getdi. Döyüşürük getdi. Yandırdı da zaten getdi. Gülüşmemiz getdi. Gülüşdük. Təki gülüşün. Ama icbar deyil bu. Geyindi, düzülür. Gülüşdük bildiğiniz kimi nədir? Gülüşmək, bir gəlik. Deyindi. Geyindi, qayıdır. Düzülür kimisi tərəfindən məşğul. Yandırmaq sadə, məlum. Sadə nədir? Şey, özüm yandırıram. Məlum, sındırmaq, dondurmaq hamısı məlum. Yazdırmaq, kiməsə yazdırıram, sildirmək, kiməsə sildirəm, qazdırmaq, kiməsə qazdırıram. Baxın, D-dən E çox xoşuma gəldi. Hamısı D-dır, çox qəşəng qoyublar. D-nin qabağı atıb ki, sən çaşıb D yazırsın. Amma burada xüsusi mənə diqqət etmək lazımdır. Yani. Şey, siz şey baxın, təhsildə siz baxın, yazmaq nəyi, silmək nəyi, qazmaq nəyi, hamısı təhsilli fiildən düzəlmiş olur. Yanmaq təsirsizdir, sınmaq təsirsizdir, donmaq təsirsizdir. Gördünüz, bu da uyğun gəldi. Təhsildən düzəlmiş, təhsili qılanlar, işi başqası tərəfindən icra edilənlər, nədir? İcbar növdədir. 24-cü cavabı E variantı. İcbar növ fiillərin cərgəsini müəyyən edin. Astırdı, bağlatdırdı, öldürdü, düzdürdü. Açdırdı özü eləmir, kiməsə açır, kimsə açır işi. Bağlatdırdı, bağlayan ki, başqasıdır. Öldürdü, özü öldürdü. Yani körladı ki, ama adam söhbəti bağlayacaq. Güldürdü, gülən, güldürdü. Başqasını güldürdü, ha. Oturttu, güldürdü. Ay, şöyle. Özü gülür. Özür dilerim. Bildirdi. Bildirdi. Görürdü. Unuttu. Cehdirdi. Hamz getti.
kiməsə qazdırdı, kiməsə aldırdı, kiməsə oxutdu, kiməsə sevən başqasıdır, qazan başqasıdır, alan başqasıdır, oxuyan da yenə başqasıdır. İş başqası tərəfindən icra olunur. Cavabımız oldu D variantı. Belə, burada yekunlaşdıraq 50 neçəsi testi. İnşallah növbəti dərsimizdə davamlı verərik. Biraz ağır getdi. Gecə çəkirəm. Üzrlü hesab edin. Bəzən yəni insan dilindən yanlış kəlmələr çıxır. Əgər hər hansı anlamadığınız və yaxud da qaranlıq qalma, yaxud da belki də səhv vermişik cavabını, ola bilər hər şey insanlıq bizdə. Belə şeylər varsa rəy bölməsinə qeyd eləyin. Təklifləriniz varsa kanalımızda nələr görmək istəyirsiniz, onu da rəy bölməsinə yazın. Və videomuzun daha tez-tez çəkilməsi üçün, daha çox insana çatması üçün bəyənməyi və dostlarınızla paylaşmağı unutmayın uşaqlar. Sağ olun, növbəti dərsimizdə görüşürük.